Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 8 buraxılışı efirdədir. Azərbaycanda hərbi çağırış qaydasına dəyişiklik təklif olunub. Təklifə əsasən büdcəyə vəsaitin ödənilməsi müqabilində xidməti 2 yaxud 6 ay müddətində keçmək olar. Bildirilib ki, bu yolla gənclərin təhsilə diqqəti artırıla bilər. Eyni zamanda iclasda alternativ olaraq ödənişli əsaslarla hərbi xidmətdə olmaq imkanının yaradılması da təklif olunub. Qeyd edək ki, hazırda hərbi xidmət 1 il yarım, ali təhsilli vətəndaşlar üçün isə 1 il müddətindədir. Bu bir sıra dünya ölkələrində həmçinin qardaş və strateji müttəfiqimiz olan ölkə, yəni Türkiyənin təşəbbüsündə həyata keçirilir. Misal olaraq, bildiyiniz kimi hərbi xidmətə çağırışla bağlı bir sıra modellər istifadə olunur. Tam müddət hərbi xidməti saxlamaqla aşağı qradasiyalar müəyyən oluna bilər ki, buna uyğun olaraq dövlət büdcəsinə vəsait ödəməklə daha az müddətdə hərbi xidmətin keçirilməsi üçün alternativ imkanlar yaratmaq mümkündür. Pullu ödənişlə həm Türkiyədə və bu yaxınlarda Ermənistanda bu məsələ qoyubdu ki, ümumiyyətlə getməyən 37 min dollar versin, 6 ay getmək istəyən bu qədər. Tədricən onsuz da biz gəlib bu mərhəliyə onlardan birinə çıxacaq və mən hesab edirəm düzgün mərhələ isə alternativ hərbi xidmətdir. Yəni, müqavilə əsasında olan hərbi xidmət. Adın, ata adının və soyadın dəyişdirilməsi proseduru elektronlaşdırılır. Bununla bağlı Başnazir Əli Əsədov qərarı imzalayıb. Başnazirin digər qərarı nigah və boşanmalarla bağlı dəyişikliklə bağlıdır. Belə ki, nigaha daxil olmaq istəyən şəxslər tibbi müayinədən keçməklə qeydiyyat şöbəsinə, konsulluq idarəsinə və icra hakimiyyətinin nümayəndəliyinə nigaha daxil olmaq barədə şəxsən yazılı ərizə verəcəklər. Eyni zamanda nigahın pozulması ərvarvadın və yaxud onlardan birinin seçdiyi yer üzrə qeydiyyat şöbəsi və konsulluq idarəsində dövlət qeydiyyatına alınacaq. Davam edirik. Brüsseldə toplaşan Avropa İttifaqı ölkələrinin liderləri Ukraynaya 50 milyard avroluq yardımla bağlı razılığa gəliblər. Bu yardım hesabına qarşıdakı 4 il ərzində ölkəyə fasiləsiz dəstək veriləcək. Bu barədə Avropa İttifaqı Şurasının prezidenti Charles Michel X hesabında bildirib. Onun sözlərinə görə 27 liderin hamısı İttifaqın büdcəsi çərçivəsində Ukraynaya dəstək paketini qəbul edib. Bununla da Kiyev üçün davamlı, uzun müddətli proqnozlaşdırıla bilən maliyyə təmin olunacaq. Michel paylaşımında onda qeyd edib ki, Avropa İttifaqı Ukraynaya dəstək məsələsində liderlik və məsuliyyəti öz üzərinə götürür. Xatırladaq ki, Macaristan ötən ilin dekabrında bu qərara veto qoymuşdu. İstanbulun Kocaeli vilayətində fabrikdə 7 nəfəri girov götürən şəxs saxlanılıb, girovlar isə azad edilib. Kocaeli vilayətinin valisi Səddar Yavuz şübhəlinin bu yolla qəza zolağında baş verənlərə etiraz etməyə cəhd etdiyini deyib. Əlavə edib ki, cinayətkar silah və partlayıcı kəmər olub. Qeyd edək ki, silahlı şəxs müəssisəyə basqın edərək işçiləri əsir götürmüşdü. Rehinlərin heç birisindən zarar gəlməksizin, küçük bir operasyonla da etkisiz hale getirdik. Çünkü müzakereler sonuç vermedi. Kardeşlerimiz her birinin sağlık durumu iyi. Bizatihi olay esnasında içerideydim. Rehinlerin hepsine geçmiş olsun dileklerimizi ilettik. Biz Türkiye'nin huzurundan ve güveninden yanayız. Bu tür davranışları sergilen herkesin karşısında önce biliyorsun hukuk işler. Güvenlik birimlerimiz üzerine düşen görevi hassasiyetle yerine getirmiştir. Brüssel küçələrində fermerlərin etirazları davam edir. Etirazlarda polislə qarşı durma yaşanıb. Görüntüləri şərhsiz təqdim edirik. Thank you.
Belə hörmətli tamaşaçılar, bu saatdan çatdıracağımız xəbərlər bunlar idi hələlik.